Hər vaxtınız xeyir, dəyərli seyircilər. Mən istəməzdim ki, köhnə məsələlərə bir də qayıdım, amma nədənsə baş verən köhnə hadisələrin, mən daha doğrusu deyərdim ki, nimdaş olmuş hadisələrin yenidən təkrarlanmasında həmən baş verən hadisənin əsas qəhrəmanları heç cürə razı olmurlar ki, bu məsələ köhnəlsin. Nədənsə bunu qızışdırmağa cəhd göstərirlər. Bilirsiniz, bu məsələ yaddan çıxmalı məsələdir. Amma nədənsə, bayaq dediyim kimi, bu hadisənin baş qəhrəmanları get-gedə bunu biraz alovlandırırlar. Məsələn, bir dəfə ötən çıxışların birində səhv verirəmsə, elə bu kanalda mən demişdim ki, hansısa bir deputat, indi adını çəkmirəm, ötən səfər çəkmişdim, demişdi ki, prezidentin verdiyi sərəncamı, fərmanı mən pozmuşam, daha doğrusu belə deməmişdi, təqribən bunu oxşa, düz iş görmüşəm, əcəb eləmişəm, yaxşı eləmişəm. Və mən də sual vermişdim ki, hüquq mühafizə orqanlarına ki, əgər bunu başqa bir adam demiş olsaydı, onu nə gözləyərdi, ona nə ola bilərdi? İndi, deməli, Mehdiyevin kürəkəni həbsxanadan çıxıb 15 gün. Hərçənd mən inanmıram ki, o həbsxanada yatıb 15 gün. Çünki heç kimə inanmaq məcburiyyətində deyiləm. Heç kim də məni inandırmaq məcburiyyətində deyil. Və çıxan kimi həbsdən, elə həbsxananın darvazası ağzında deyir ki, mən kimlərisə cəzalandıracağım. Yenə sual vermək istəyirəm hüquq mühafizə orqanlarına. Görəsən, ümumiyyətlə bir söz deyim, Allah bütün həbsxanada yatanların qapısını açsın. Sağ salamat evlərinə, ailələrinin üstünə dönsünlər. O cümlədən Tofiq Yaqublu da. İndi mən sual vermək istəyirəm hüquq mühafizə orqanlarına. Əgər Tofiq Yaqublu həbsxanadan çıxan kimi, həbsxananın darvazası ağzında desəydi ki, mən cəzalandıracağım kimlərisə, o nə gözləyərdi? Bu birisi bu ağır sözdür. Hələ çıx bir özünə gəl, sonra kimlərisə hədə qorxu gəl. Mən Tofiq Yaqublunu tanımıram. Üzünü də görməmişəm. Sosial şəbəkələrdə görmüşəm. Amma əgər bu adam bunu demiş olsaydı, bilirsiniz nə gözləyərdi? Elə həbsxananın qabağında əgər bu sözü desəydi ki, mən kimlərsə cəzalandıracağım, dərhal bunu içəri salardılar və cibində yoxlanış aparardılar və cibində bir tondan artıq kokain, heroin, nəşə tapardılar. Sonra da evində axtarış aparıb, tapardılar onun evindən. Qırıcı təyyarələr, tanklar, BTR-lər, nə bilim, nələr və nələr və nələr. Təzən bir də 10-15 il və yaxud da ki, ömürlük həbs cəzası verərdilər. Və sübut eləməyə də çalışardılar xalqı ki, bu, həqiqətən bu işlərdə bunun əli var. Və bütün bu hadisələri mən müşahidə edindən sonra bir qərara gəldim ki, Azərbaycanda, yəni bizim Respublikamızda, deməli, hüquq, qanun 7 təbəqəyə bölünür. İnsanlar kimi. Deməli, birinci təbəqə, üst qat. Şah qanundur. Bunun heç bir qayda qanun yoxdur. Bundan qutardıq. Sonra gəl ikinci qat. Bu Mehdiyev və Mehdiyevin yerləşdirdiyi kadrlar. Bizim tanıdığımız və tanımadığımız, bildiyimiz və bilmədiyimiz, gördüyümüz və görmədiyimiz kadrlar. Hansı ki, bunlar da əvvəlcə özlərini birinci qatda nümayəndələrə hesab eləyirdilər. Amma sonrakı hadisələr göstərdi ki, yox. Və bunlar üçün də demək olar qanun yoxdur. Varsa da ötəri, üzdən. Sonra gəlir üçüncü qat. Üçüncü qatda olanlar deputatlardılar. Və bu deputatlar, deməli, xalqın gözünə kül üfürməkdən ötürü güya ki, qanuna rəyət eləyirlər. Necə ki, bayaq bir deputat dedin. Dedi ki, əcəb eləmişəm, düz iş görmüşəm və 200 manatla da canını qurtardı. 200 manat adı cəmaat üçün böyük puldur. Onun üçün adı bir salfetkadır, adı bir kağızdır. Ondan sonra gəlir dördüncü qat. Dördüncü qat, deməli, məmur zümrəsidir. Məmurlardırlar. Və bu məmurlar bir çərçivə salınıblar, amma bu çərçivənin dörd bir tərəfində qapısı, pəncərəsi var ki, istəyəndən vaxt çıxsınlar və girsinlər. Bunlar üçün də qanun siz o qədər deyən qədər tətbiq olunmur. Bunlar da tətbiq olunmur. Sonra gəl 5-ci qat. Əsil müxalifətin müxalifəti. Və bunlar necə deyirlər, yuxarı tərəflər tərəfindən yaradılmış bir müxalifətdir. Yəni ki, əl müxalifəti, cib müxalifəti. Bunlar əsil müxalifətə yaranmış, qarşı yaranmış müxalifətdir. Bunlar güya çərçivədən içindədirlər, amma bunlar üçün istənilən vaxt giriş və çıxış
mövcuddur. Sonra gəlir müxalifət, əsl müxalifət. Və bunlar üçün həqiqətən bunlar salınıblar çərçivəyə. Amma çərçivənin yuxarı hissəsində belə bir barmaqlıq, bir nəfəslik açıblar ki, istədiyi hərdən bir nəfəs ala bilsinlər. Həmişə yox, hərdən bir. Sonra gəl 7-ci qat, bu isə xalqdır. Xalq zülm içindədir, əzab içindədir. Təsəvvürün ki, xalq çapalıyır, pul yox, iş yox, çörək yox, evlərə əlindən alınır, sürüyüb çıxardırlar, banklarda pulları itir batır, buna əhəmiyyət verən yoxdur. Və bu xalq iqtidardan ümidini üzüb, çünki iqtidar bunları aldadır. Müxalifətdən isə həqiqətən əllərini çəkiblər artıq. Çünki bilirsiniz, hadisələr elə cərəyan eləyir, elə ağla gəlməz hadisələr baş verir ki, xalq bilmir ki, neynəsin, kimi inansın, xalq bir məsələni gözləyir ki, tez bu koronavirus məsələsi qutarsın, pandemiya məsələsi qutarsın, geçsinlər öz saadətlərini uzaq Rusiyanın çöllərində axtarırlar. 5 manat, 3 manat pul qazansınlar, ailələrinə göndərsinlər və belə olur, ailələr dağılır, məhv olur, uşaqlar atasız böyüyür, ona buna qoşulur, itir batır, millət məhv olur. Və bu hadisələri mən görəndə müşahidə edirəm kənardan. Bir hadisə, bir diplomat mənim yadıma düşür. Mən adətən həmişə diplomatlardan misallar gətirirəm. 19-cu əsrin əvvəlləri, 18-cü əsrin axırlarında belə bir Fransada diplomat olub. Joseph Gabinon. Axtarmayın, bunu tapa bilməzsiniz siz. Joseph Gabinon'un, o həm filosof olub, həm yazıcı olub, həm diplomat olub, həm tarixçi olub. Çox samballı bir adam olub. Hətta bir əsəri də var bunun, Şamax rəqqasəsi. Onun bir sözü var. O deyir ki, heç bir millət öz əqli keyfiyyətlərini azlığından itib yox olmur, məhv olmur. Millət fəaliyyətsizlikdən itir, yox olur, məhv olur. Necə ki, bugün biz fəaliyyətsizlik, fəaliyyətsizlikdən də məhvə doğru gedirik. Dövlət isə, deməli, qanunların pozuntusundan itir, yox olur. Qanun təbəqələri bölünəndə dövlət yox olur. Mən misallar gətirdim. Təsəvvür edin ki, yenə bir misal gətirdim. Bizdə hətta yazılmış bir qanun da var ki, bəyək mən misallar gətirdim 7 yeri bölünməsinə. Bir məsələ əlavə eləmək istəyərdim bunların arasında olan, deməli, erməni əsirlilər. Bunlara heç bir qayda qanun yoxdur. Məsələn, bir baş nazirin mavinin nəvəsi. Baş nazirin mavini. Ələsonov idi. İndi o baş nazir deyil, onun nəvəsi adam öldürdü, 2 nəfəri öldürdü, 3 nəfəri yaraladı, 3-4 da getdi, həbsdə oldu, mən deyilənlərə görə, mən yenə inanmıram, çıxdı. Nəyə görə bu əhv olundu? Ona görə ki, bu nənəsi ermənidir. Və bütün ermənilər, ermənilərlə qan qarışığı olanlara çox böyük şərait və imkan yaradılıb. Bunlar üçün də qanun yoxdur, bunlar üçün də yaşıl işıq var. O deputatlar ki, var idi. Mən çıxış eləyəndə bir il bundan əvvəl, il yarım bundan əvvəl deyəndə ki, deputatlarımızın çoxu, vəzifələrimizin çoxu ermənilərlə qan qarışığı var. O zaman mənə deyirdilər ki, İsfəndiyar ad versin. Mən çox, necə deyirlər, düşündüm bu barədə. Həməşə də mən ad vermişəm. Hər çıxışımda bir-iki erməninin adını verirəm. Görəsə o deputatlar onlara neyini yiyirlər? Hətta mən ayın 20-sində, 21-də avqustdayım, bir erməninlə qan qohumu olanın adını çəkdim və yer-yerdən üstümə hürdülər mənim. Müxtəlif qəzetlər vasitəsində yazmadılar, hürdülər məhz. O deputatlar niyə bunlara cavab vermədi? Axı, mən faktlarla demişdim ki, bu adam nənəsi ermənidir. Nəyə görə erməniləri belə biz qoruyuruq? Və özümüz də deyirik ki, bugün sabah biz işğal olmuş ərazilərimizi geri alasırıq. Haradan alasırıq geri? Niyə özünüzü aldadırsınız? Bir dəfə demişəm, yenə təkrarlayıram, Schopenhauer'ın belə bir gözəl sözü var. İnsan yeganə məxluqdur ki, bunu aldatmaq qeyri-mümkündür. Amma ən çox da aldanılan insandır, aldanılan. Ona görə ki, insan eşitmək istədiyini eşidəndə aldanır. Biz ancaq eşitmək istədiyimizi eşidəndə aldanırıq. Bəli, Qarabağı alasıyıq. Amma bir şey bilmirik ki, Qarabağı bizə unutdurmağa çalışırlar. Çox böyük ciddi cəhdlə çalışırlar. Bax, fikir verin. Bu saat Zəngəzur deyəndə, mənim babamı yandırırdı. Atamı göynədirdi. Mənə sızıldadır azca. Çünki mən görməmişəm. Zaman dəyişir, dövran gedir.
İndi Qarabağ deyəndə mənim rəhmətli atamın od götürərdi. Məni göynədir. Övladımı sızıldadır. Onun övladını isə yandırmayasıdır. Çünki bütün hadisələr bir səmtə yönəlib ki, Qarabağ məsələsini yaddan çıxardıq biz. Nəyin başını olsa olsun. Və buna görə hər şey təhsildən başlayır. Mən hər dəfə kitabların adlarını çəkirəm, deyirəm, bunları bacardığınızda tapın, oxuyun, onda görərsiniz ki, erməni nə millətdir və bizi nə gözləyir. İndi 4-cü nəsil yetişir, Rus təhsillilər. Rus təhsilli nəsil yetişir. Bütün məktəblər, demək olar ki, Rus, necə deyirlər, bütün Bakının Rus məktəblərini doldurublar. Nəinki Bakının, bütün Azərbaycanı. Hətta fəxirlə də biz Rusiyanın qarşısına hesabat verib deyirik ki, Rus məktəblərini biz artırırıq və bundan da fəxir edirik. 3-cü nəsil bitir, 4-cü nəsil Rus dili, Rus təhsilli nəsil yetişir və Rus təhsilli nəsil yaddan çıxardı sizi Qarabağı. Qarabağda bizim babalarımız veriblər, verməyirdilər. Amma bir məsələ yaddan çıxardılar bu 4-cü nəsil ki, onları nə boyda bəla gözləyir. Bir şey bizim nəsil girəndən sonra bunlar üçün problem olasıdır. Gəncə problemi və Naxçıvan problemi. Çünki gənc nəsil ki, yetişir 4-cü nəsil. Bunlar Qarabağ haqqında düşünməyəsidirlər. Çünki Qarabağ artıq gedəndən sonra bunları düşündürəsidir başqa məsələ. Gəncə və Naxçıvan. Və belə-belə 5-ci nəsil, 6-cı nəsil gəlir çıxla Şamaxıya, qutardı. Buradan da Azərbaycanın taliyyə əlli olunur. Biz bu günlərin bunu başlayıb almalıyıq biz. Bilirsiniz, erməni bir dəfə çıxışdan birinə mən demişdim ki, erməni belə bir millət yoxdur. Bunlar bir insan toplumudur. Və bunlar olduqca, necə deyirlər, xəyanətkar, murdar bir insan toplumudur. Mən bu səhv bunlardan misal gətirdim. Bu heli belə söz deyil ki, siz biləsiniz ki, erməni nifrət olsun. Ona görə mən çox istəyərdim ki, siz Xaçatur Abovyan. Mən erməni misallar gətirirəm, özümüzdən yox. Xaçatur Abovyanın bir kitabı var idi. Rana Armeniyim, Ermənistan yaraları. Təsəvvür edin ki, bu kitab, səhv etmirəmsə, yazılıb, bir dəqiqə üzr istəyirəm. Mən bu kitabı çoxdan oxumuşdum. 1800, deməli, 48-ci ildə, 41-ci ildə yazıb, üzr istəyirəm. 41-ci ildə belə bir əsər yazıb, Rana Armeniyim. Və burada açır göstərir, deyir ki, erməni toplusu, erməni yığımı son dərəcə qəddar, insan əzablarından zövq alan bir millətdir. İnsan ağlına gələn və gəlməyən bütün əzabları öz bəşər növünə verə bilir, qarşı tərəfə verə bilir. Məsələn, təsəvvür edin, burada elə yazılar yazılıb ki, məsələn, insanın təsəvvür edin ki, arxasına yanan odunu bağlayıb, bunun qamçı ilə vura-vura qovur və bundan zövq alır, bunun əzablarından zövq alır. İnsan göz görə-görə onun qolundan sümüyünü çıxardıb, onun başına vura-vura bunu məhv edəmək. Belə-belə işlər yazır. Və buna görə bunu Ermənistanda sevmirdilər, Xaçatur Abovyanı. Və Xaçatur Abovyan 1848-ci ildə müəmmalı şəkildə ölür. 39-40 yaşında. Və burada əsəri bilirsiniz, bu əsər çap olundu sonra rus dilinə, sonra bunu iki ciltliyi də hazırladılar. Əslində, əsər çox balaca bir əsərdir. 45-50 səhifəli bir əsərdir, kitabdır. Amma bu kitabı çıxartdılar, bir 1000 səhifəyə qədər artırdılar. Hətta bura 1848-ci ildə ölən Abovyanın adına çıxdılar ki, 1915-ci il olan Türk genosidi. Halbuki artıq o zaman biz 60-70 ilidə Xaçatur Abovyan ölmüşdü. Və buna qədər bunu artırırlar. Və Xaçatur Abovyanı özlərini ediblər milli qəhrəman. Əslində, Xaçatur Abovyan erməni xalqı haqqında bütün iyrənciliklərini deyirdi ki, erməni xalqı buna qadirdi, buna qadirdi. Və bu kitabı mən əsl kitabını oxudum Sankt-Peterburqda. Sankt-Peterburqda, deməli, o zaman Leningrad deyirdilər. Leningradda oxumuşdum, kitabxanadan tapıb oxumuşdum. Deməli, 30-cu ildə, 1930-cu ildə çıxmışdı Qafqaz qəzetində. Qafqaz qəzetində bunu mən 2 saat icazə aldım və Leningrad kitabxanasında bunu tapdım, oxudum. Bu 38-40 səhifəlik bir yazıdır. Və burada elə məsələlər yazılıb ki, və deyir ki, erməni yaranandan özünə düşmən axtarır. Kin, küdurət, nifrət. Bütün ətraf qonşularla bu mübarizə aparır. Və vay o gündən ki, bilə ki, bir millət bunun qarşısında acizdir. Onun axırına çıxmağa qədər hazırdır. Onu axırına çıxa bilər. Eyni sözləri, bu, erməni xalqı bunu sevmirdi, sonra bunun haqqında o qədər əfsanələr yazdılar ki, artıq buna heykəllər də qoyublar.
1000 sayfəli güya ki bu yazıb Arana Armeni. İkinci Ermənistan haqqında yazıb Erməni xalqının xüsusiyyəti haqqında. Hovanes Kaçaznuni. Elə bunu da sevmirdilər. Bunu da həbs edildilər 37-ci ildə. 38-ci ildə həbsxanada öldü. Həmin 37-ci repressiyasından. Bir məsələni deyim yadınızda qalsın. 37-ci ilin repressiyalarından ən az itki ilə Ermənistan canını qurtardı. Hovanes Kaçaznuni'nin bir əsəri var kitabında. Onu da çox qısaldıblar, çox az halda nəşr ediblər. Bunu əsli mən tapdım, oxudum. Bu da rus dilində çıxmışdı. Səhv eləmirəmsə, Birinci Dünya Müharibəsindən sonra Fransada bu çıxış eləmişdi. Versal sülh müqaviləsində iştirak eləmişdi. Oradan, həmin yazıları oxumuşdum mən, o çox böyük çətinliklə. Orada var ki, erməni yaranışından həm gürcü ilə, həm rusla, həm farsla, həm türklə düşmənçilik münasibətindədir. Amma heç birinə gücü çatmır. Harada bir aciz millət görürsə, onun üstünə şığı gir. Məsələn, bizim qonşumuz olan, məsələn, Azərbaycan kiçik bir dövlətdir. Bizdən böyükdür, amma kiçikdir. Amma Azərbaycan elə bir xalqdır ki, hər şeyi güzəşt eləyən xalqdır. Və erməni də güzəşt eləyən xalqın həmişə başından basır. Bu, Kaçaznuni öz əsərində yazılır. Və bunu məhv eləməyə doğru gedir. Amma bizlər də bunu oxumurlar, bunu yaymırlar ki, erməni özü bunu deyib. Bunu bildirmirlər. Nəyə görəsən? Ya biz təmbəlliyirik, neyiniyirik? Bəlkə də eləmirik ona görə ki, Rusun xoşuna gəlməz. Biz erməninin xislətini açmağını Rusun xoşuna gəlməz. Mən hər çıxışımda dediyim kimi, milli kadrlara üstünlük vermək lazımdır. Və axtarmalıyıq, yoxlamalıyıq ki, nəslində bunun erməni ilə, Rusla, Yahudi ilə qarşılığı olmasın. Yenə mənim sözümü sallar qəribçiliyə. Bilirsiniz, mən deyərdim ki, Atatürk yolunu götürək. 1923-cü ildə Atatürk hakimiyyətə gəldi və 1925-ci ilə qədər təmizlədi. Bütün Rusla, Rumlu ilə, Erməni ilə, Yahudi ilə, Yunanla qohumlu olanları uzaqlaşdırdı. Çünki bu yaratmalıydı yeni bir Türk dövləti ki, Osmanlıdan keçdilər Türkülüyə. Türk dövləti ki, burada hamı Türk üçün yansın. Və təsəvvür edin ki, özünü də elə bir xarici işlər naziri təyin elədi ki, Rüştü bəy Araz. Bu barədə mən danışmışdım. Yenə istəyərdim bu tapı oxuyasınız siz. Rüştü bəy Araz'ın vasitəsilə Türk xalqını qaldırdı. Türkiyə 23-cü, 24-cü, 25-ci illərdə kasıb bir dövlət idi. Heç nə yox idi. Müharibədən çıxmışdı. Bütün torpaqları əldən çıxmışdı. Kiçik bir torpağa sığışmışdı. İndiki Türk ərazisinə. Amma qalxmaq lazım idi. Təsəvvür isə Türk qarşına qoydu məqsəd təmizlənmək və bu təmizlənmə yolunda da irəli getdi. Və bu işlərdə əsas rolu görür Xarici İşlər Naziri. İkinci Türkiyədə, bir dəfə demişəm, yenə deyirəm, Türkiyənin bir Xarici İşlər Naziri var idi, Mehmet Fuad Köprülü. Və 50-ci ildə gəlmişdilər deyəsə hakimiyyətə. 52-ci ildə bu çıxış eləmişdi Məclis-i Məbusanda. Səhv etməmsə Məclis-i Məbusan, yəni ki, deputatlar da yığıncağında çıxış eləmişdi, demişdi ki, Osmanlı İmperatorluğu çadırda yarandı, sarayda bitdi. Biz bu günlərin çıxmalıyıq, düşdüyümüz vəziyyətdən çıxmalıyıq. Təsəvvür edin ki, Türkiyə necə bir özünə yol götürübsə, millətçilik yolu bugünə qədər davam eləyir. Və biz oturub bir məsələni deyirik həmişə ki, Allah Türk'ü qorusun, Türk də bizi. Türk, bugünkü Türk olana qədər uzun bir yol çəkib. Mən dediyim bütün yollardan keçib. Millətçilik yolunu götürüb və Türkiyə bugünlərim dünyanın yarısı meydan oxuya bilir. Biz amma kiçik bir erməni ilə bacara bilmirik. Hansı ki, mən deyirəm ki, bütün qeyri-qan qarışıqları uzaqlaşdırmaq lazımdır. Biz Rusdan qopmalıyıq. Rus bizim axırımıza çıxıb. Yenə buna fikir verən yoxdur. Rus məktəblərin sayını artıraq, Rus dilli, əgər Rus dillidirsə, Azərbaycan dilini zəif bilirsə, bu çox gözəl kadrdır, nə bilim, nədirsə, biz bilirsiniz, bununla məhvə doğru gedirik. Uzun illərdir mən bunu deyirəm ki, bizim axırımızda Rus çıxasıdır. Biz millətçil yolunu götürməliyik. Bir məsələ də mən toxunmaq istəyirəm. Dünəndir, sırayındır, mən oxudum sosial şəbəkədə ki, və yaxud da gördüm ki, 6-7 nəfər ki var, xarici ölkədədirlər. Güya ki, bunlar dövlət çevrilişini hazır işlər görürlər. Neyin yerlər? Bunlar bazı adamlardırlar. Mən tarix boyu görməmişəm ki, uzaqda otura-otura dövlət çevrilişinə cəhd göstərsinlər.
Belə şey mən görməmişim. İndi deyirlər belədir. Amma bir məsələn bilmirsirim. Görəsən bunların dövlətə, xalqa vurduğu ziyanlar, 6-7 nəfər cavan uşaqların adlarını çəkirlər. Bunların vurduğu ziyan daha çoxdur. Nəinki Əli Həsənovun. Hansının ziyanı çoxdur? Əli Həsənov bu saat oturub Türkiyədə. Və deyir ki, mən səhətimlə məşğulam, baş-başa qalmışam səhətimlə, mənlə işiniz olmasın. Və s. Beydaxı. Nə oldu bunun xəstəliyi, vəzifədən çıxan kimi birdən-birə baş qaldırdı? Bilirsiniz, millət uzun illərdir. Şikayət məktubları yazırdı. Göndərdi prezident administrasiyasına. Uzun illərdir. Və günün də axırında qucaq-qucaq məktubları götürüb yandırırdılar. Buradan onun içindən verilən məlumatdır. Və bunların heç biri çatmırdı prezidentə. Hər halda mən belə işmişəm. Güya prezident bunları bilmirdi, xəbəri yox idi. Olsun. Buna deyərlər poçtovi biznes. Hər məktubun biri 30-40 manatı idi. Prezidentə yazılan məktublar. Bunu çölə atırdılar. Yazıb göndərirdilər. Amma indi birisi yazmağa ehtiyac yoxdur. Mən nağıllarda qabaq uşaq vaxtı oxuyurdum ki, padişah fahir libas olurdu, çıxırdı küçüyə, bazara, görün millət nə gündə yaşayır, necədir. İndi bunu bilməyə, necə deyərlər, sosial şəbəkələr vasitəsilə baxıb öyrənmək olar. Sosial şəbəkələrə baxın, görün millət zibil üstünə birbirlərini qırır, millət zibil yeyir, pul yoxdur millətdə, millət əlatsız qalıb. Ancaq öz saadətlərini, xoşbəxtliklərini görürlər uzaq Sibirin şaxtalı çöllərində. Tək burdan çıxım gedim, canım qutarsın. Bilirsiniz, millət belə məhv olur. Bugün bizim reallığımız budur. İndi bütün hadisələri biz yekunlaşdırıb, qoyuruq günahı Mehdiyevlə Ələsinovun boynuna. Bunların günahı çox böyükdür. Məgər bu iki nəfərdilər. Doğrudanmı Respublikanı bunlar iki nəfər ancaq doluyurdular? Yox, baxın sosial şəbəkələrə. Gör millət nə gündədir. Millət dərman ala bilmir. Kütləşmə gedir. Həqiqətən, millət bərbat haldadır. Bizim xarici siyasətimizə diqqət vermək lazımdır. Xarici İşlər Nazirliyində attestasiya olmalıdır. Yoxlanılmalıdır. Necədir? Hansı səviyyədə bunlar bilirlər? Sahəni bilirlər yoxsa yox? Ümumiyyətlə, bütün sahədə getməlidir attestasiya. Biz dəfələrlə dediyim kimi, Xarici İşlər Nazirliyində Türkistan idarəsi açılmalıdır. Nəyin bahasını olsun, Türkistan idarəsi. Və təsəvvür edin ki, Çində yaşayan Uyğurlardan tutmuş, Triestdə yaşayan türk dilli xalqlara qədər, hamısının birləşməlidir, bunlar olmalıdır. Və bilirsiniz, bizim yeganə yolumuz budur, yeganə yolumuz, türksülük, millətçilik. Başqa yolumuz yoxdur bizim. Və çox qəribə gəldi bir nəfər, daha da bir nəfər deyəndə ki, Polad Bülbüloviç Moskvada çıxış edib, deyib ki, Azərbaycanlılar, sizin çörəyiniz burdan çıxır. Sizin çörəyiniz Moskvadan çıxır, Rusiyadan çıxır. Ağıllı olun. Sənin çörən hardan çıxır bəs? Bilirsiniz, çoxları deyir ki, həmin o Pola Biblops özü də, tarix oxusun, diqqətlə oxusun. Konservatoriya təhsili diplomatiya demək deyil. Əgər Azərbaycanlılar orada Ruslara lazım olmasaydı, onları saxlamazdılar. O bizim öz pulumuzdur ki, Ruslara vermişik, Ruslar bizi oradan qəpik quruş verirlər. Özünüzü itirməyin mənim millətim. Ayıq olun. Deyirəm bu qədər.